Çörəyin hansı şəraitdə, hansı avtomobillərlə marketlərə daşınması da insanları maraqlandıran sualdır. Xırdalan çörək zavodunda bu proseslərin necə icra olunduğunu görəcəksiniz. Xırdalan çörək zavodu sanitar gigiyena qaydalarına uyğun olaraq fəaliyyət göstərir. İşçi heyəti işə daxil olarkən əllərini şəffaf və qoxusuz maye sabunla yuyub qurulayırlar. Sonra əllərini dezinfeksiya edib istehsal sahəsinə daxil olurlar. Çörək rəfləri və avtomobillər mütəmadi olaraq dezinfeksiyon. İstehsalda istifadə olunan bütün qablar və qazanlar 3 mərhələli vannalarda xüsusi məhlul vasitəsilə yuyulub dezinfeksiya olduqdan sonra yenidən istehsala təqdim olunur. Müayinə üçün un laboratoriyaya daxil olduqda çox pilləli ələkdən keçirilir. Sonra unun turşuluğu, nəmliyi, yapışqanlığı, deformasiya xüsusiyyəti, metal ovuntusu, ağlığı və düşmə əmsalı təyin olunur və hazır məhsulun standartlara uyğun olması təyin olunur.